onu bu studiyaya getiren sebep neydi ve sağ olsun ki Aitoria da benim xayişimi nəzərə alıb bugün bu dəqiqə hər kəs sakitdir, sakitlik yaranıbdır. Mən çox üzr istəyirəm Xoşqadam xanım, yəni hər şeyin təri var. Mən axşamdan hər kəs bilsin ki, mən bugün dəvətsiz bura gəlmişəm. Mən yatmamışam səhərə qədər. Ki, bu necür ola bilir? 8 il onu gün işığına həsrət qoymuşsan, neysən? Mən üzr istəyirəm, mən siz yox sən deyəcəm. Çünki onun... Bir saniyə, vali kişi sözünü... Harada olub bəs? O evində olub. Niyə orada saxlamışsın? Malıydı, qoyunuydu, nəydi o? Tola döyü. Hər nəydi? İnsan yata... Sən özün orada qala bilərdin. Səni zəncirləsəydik, dayana bilərdin orada. Mən üzr istəyəmək hər kəsdə. Mən ata sözünə. Atalığa mən şoktayam bu dəqiqə. Mən ata desəm sizə. Sizə ata demək olmaz, mən atam. O dünyada görü çatlayar, mən sizə ata desəm. Mən üzr istəyəm hər kəsdə, mən dayana bilməm. Üzrə qala bilmərəm. Mən çox-çox üzr istəyəm. Anneyi təmiz başa salarsan. Bir saniyə, Könül xanım. İnanın, mən özümə gələ bilməm. Mən bugün şəxsən... İnsan demək olmaz, mən bu hadisəyə görə gəlmişəm, mən ölür bayaqdan əlim əyağım uçunur. Necə saxlamaq olar? İnsanı necə bağlamaq olar? Necə elədiniz bunu? Bağlasın, et öylə də. Necə eləyir bu? Xaş edirəm, sayıq. Cəhənnəm başım qıxıydı, necə eləyir bu? Könül xanım, oturun, siz də oturun, siz də oturun, Könül xanım, siz də... Bu dəhşətdir, bu heç... Bir saniyə, oturun, oturun, siz oturun, belə bir şey yoxdur. Könül xanım, ya rahat çay necə içdir? Gün, o dikən uzadır, o xəstə canı ilə qardaşına dikən uzadır orada. Bir saniyə. Nə oldu? Olduğu göz qabağında. Könül xanım, Könül xanım, oturun. Mən gedim, üzr istəyirəm, gedim mən. Mən dayana bilmirəm, mən çox üzr istəyirəm. Belə özüm pis edirəm. Başqa uşağın da ölüb bəs, yaxşı buna bu adı verirsən. Üç gündən sonra... Şəfiqə xanım, icazənizlə, xayiş edirəm, mən artıq gəl. Xayiş edirəm, əyləşin, xayiş edirəm, Julianın məsələsini bitirək, sonra valik kişiyə suallarımız olacaq. Xayiş edirəm, mən auditoriyadan xayiş edirəm.